Dövlət ittihamçısı Leyla Yunusa 11, Arif Yunusa isə 9 il iş istəyib. Avqustun 6-sında Bakı Ağır Cinayətlər Məhkəməsində Leyla və Arif Yunusların məhkəməsi Arif Yunusun vəziyyəti yenidən pisləşdiyindən yarım saatlıq fasilədən sonra başlayıb. Bu barədə vəkil Ramiz Məmmədov Azadlıq Radiosuna məlumat verib. Arif Yunusun xəstə vəziyyətində, qəfəsin içində uzanmış vəziyyətdə olduğunu nəzərə alaraq vəziyyətini soruşdular. Məlum oldu ki, Arif Yunusa səhər tezdən 2 iynə vurulub, halı yenə pisləşib, gözləri yumulu vəziyyətdədir. Kamera şeydə, içəridə qəfəsin içində uzanmış vəziyyətdə, gözləri yumulu vəziyyətdə. Növbətçi həkim Arif Yunusa tibbi yardım göstərəndən sonra proses işinə davam edib. Məhkəmə qarşısına xeyli adam toplaşsa da məhkəmə prosesində diplomatik təsisatların 3 nümayəndəsi və hakimiyyətə yaxın mətbuat təmsilçiləri buraxılıb. Almaniyanın Azərbaycandakı səfirliyinin nümayəndəsinə prosesə buraxılacağı vəd verilsə də 40 dəqiqə gözlədildikdən sonra içəri buraxmayacaqlarını bildiriblər. Nə qədər qaldınız orada məhkəmə zalının qapısında bağlı yerdə? Dövlət ittihamçısı Fərid Nağıyev çıxışında Leyla Yunusa 11, Arif Yunusa isə 9 il iş istəyib. Vəkil Əfqan Məmmədov jurnalistlərə bildirib ki, prokuror Fərid Nağıyev çıxışında Arif Yunusla bağlı konkret cinayət halları göstərməyib. Bütün cinayət qanunu tam başqa qanunlardır. Hər qanunda cinayət əməli sayılırsa, cinayətin tərkibi olmalıdır. Burada Arif Yunusun əməlində cinayətin obyekti tamamilə yoxdur. Məlumdur kimə qarşı adam dəli qızını vermişdir. Məlumdur kimin etibarından su istifadə edilmişdir. Məhkəmə avqustun 10-unda davam edəcək. Sülh və Demokratiya İnstitutunun rəhbəri, hüquq müdafiəçisi Leyla Yunus və onun həyat yoldaşı, tarixçi alim Arif Yunus dələduzluq, qanunsuz sahibkarlıq, vergidən yayınma və sənədlərin saxtalaşdırılmasında ittiham olunurlar. Onlara qarşı dövlətə xəyanət ittihamı isə ayrıca icraata götürülüb. Yunuslar ittihamları qəbul etmir, həbslərini siyasi sifariş sayırlar. Amnesty International təşkilatı onları vicdan məhbusu kimi tanıyıb.